Gördüğünüz Regal markalı paltarıya müştərinin şikayət o ki, baraban səsi getdik, gətirdik, söktük, qoyduq, baxdıq, açdıq, içinə gördük. Nədir? Qazan üç qulağı içində qırılıb, ağır yüklənməkdən, çox yüklənməkdən qırılıb. Paltaryanınızda səs varsa vaxtında düzəltdirin. Əgər indidən səs gəlir, sonra üç qulaq qırılır. Kimin paltaryanla bağlı nə sualı var, nömrə səhifədə var. Zəng eləyin, hər bir sualınızın cavabı var. Amma sual var. Məsələn, oturmuşsan boş bekar evdə. Elə deyirsən, biz zəng eləyim, Suay ilə danışım. Bu sual deyil. Yəni bu bizim vaxtımızı alır da. Yəni mən iş görürəm, müştərinin evindəyəm, sənə vaxt ayırıram ki, bir suala cavab verim. Sən də boş bekar adamsan. Yox, paltaryanın bu gün problemi var. Dayanıbdır və sənin doğrudan da bir şikayətin var ki, səsi ilə radiostopuz nə ola bilər? Qısa net zəng eləyim, mən sizə cavablar verəcəm. Yəni ki, mən də iş görürəm, çox adama qısa net cavablar verirəm, görürəm narazılığı ilə, deyirəm, yəni mən müştərinin evində iş görürəm. Sizə necə uzun danışım? Axı o da bir insandır, o mənə çağırıb evinə ki, işi düzəlt. O da gözləyir ki, mən onun işini təhvil verəcəm. Ona görə ciddi olan, problemi olanlar net zəng eləyin, suallarınızı verin, cavablarınızı alın, sizə kömək eləyəyin. Özünüzə yaxşı baxın, 15 il təcrübəli usta nömrə səhifədə var. Kimə lazım olsa direktdə yazmayın, çünki yazılanda mən çox vaxt görə bilmirəm, cavab vermirəm direktdə. Ancaq WhatsApp və zənglərə cavab verirəm həmişə.